Salam, hoş gördük. Yeniden sizinle həmiş olduğu gibi mənəm, həkim, psixoterapeut, yalan ve bədən dili üzrə ekspert Elnay Rəhimov-Tambovski. Bugünkü mövzumuz çok maraqlı bir mövzudur, həm də kısa bir mövzudur. Hansı ki, ədalət duyğusu ilə, yəni intiqam duyğusu arasında olan fərqi izah edir. Ümumiyyətlə, ümumi götürəndə hər birimizdə, yəni insanların çoxsunda intiqam duyğusu deyilən bir anlayış var. Təbii ki, bizim yaxınlarımıza kimsə nəsə bir şey eləsə, biz ondan intiqam almaq üçün hərəkətə keçəcəyik. Ya istər elə bir ki, söyüşlə intiqam alacaq, istər deyək ki, tutturmaqla intiqam alacaq, istər necəcə xətər yetirməklə intiqam alacaq və elaxır və s. Yəni bunlar əslində çoxdur. Lakin intiqam duyğusu ilə həqiqi ədalət duyğusu arasında fərq var. Həqiqi ədalət duyğusu zamanı biz birini cəzalandırırıqsa, biz bunu öz, necə deyirlər, niyyətimizə görə eləmirik, öz nəfsimizə görə eləmirik. Yəni biz deyək ki, birinə məsəl üçün də deyək ki, ölüm hökmü kəsirik, məsəl üçün birinə deyək ki, ömürlük həbs cəzası kəsirik hakim olaraq, biz həmin bu durumdan xoş olmuruq. Biz deyirik ki, heyif ki, məsəl üçün bu adam bu yola düşar oldu məsələn. Heyif ki, hər şey belə oldu, amma ədalətdir, mən bunun gərəyini yerinə yetirməliyəm. Lakin intiqam bu şəkildə işləmir. İntiqam duyğusu da bir növ düzdür, ədalət axtarma duyğusudur ki, yəni sən mənə nəsə bir şey eləmirsən, mən də sənə nəsə bir şey eləməliyəm, yəni göz gözə, diş dişə. Lakin burada bir incə fərq var. İntiqam duyğusu özü nədir? Yəni intiqamı həyata keçirəndən sonra ekstaz duyğusu yaradır. Yəni mənəvi orqazm yaradır. Yəni səni incidən, sənin başına oyun gətirən, sənə xətər yetirən insan cəzasını tapanda sən ondan mənəvi zövq alırsan ki, ah, axır ki, ürəyimdən tikan çıxdı, yəni bu çatdı cəzasına. Bir növ elə bir ki, ondan ekstaz yaşayırsan, ondan zövq yaşayırsan. Deməli, fərq nədir? Həqiqi ədalət duyğusu obyektiv bir duyğudur, yəni nəfs işin içərisinə qarışdırılmır, duyğular işin içərisinə qarışdırılmır, amma intiqam üsulu ilə ədalət axtarmaq isə, bu, ekstaz duyğusudur. Buna mənəvi orqazm deyirlər. Yəni, başqasının əzab çəkməyindən sən mənəvi zövq alırsan. Bugünlük bu qədər. Diqqətinizə görə minnətdarım.